Dağlıq rayon olan Daşkəsəndə heç kəsi qarla təəccübləndirmək olmaz. Bu ildə istisna deyil. İndiyə qədər rayonda bir neçə dəfə qar havası olub. Amma ilk əsl qar dünən axşam yağıb. Gələn qar biz üçün uzun bərəkət gətirib. Bu yeni il qarşısında bizə seviş gətirdi. Havanın soyumasına baxmayaraq Daşkəsəndə həyat öz axarı ilə davam edir. Əvvəlcədən hazırlıq görüldüyündən rayonda ciddi çətinlik yaşanmır. Səhər saat 5 radələrindən 2 ədəd qreyderimiz, 1 ədəd ekskavator, 1 ədəd üyəmdir. Zanlı qüvvəmiz bütün yolda yollar sıyırılmış. Daşkəsənə yağan qar özü ilə sevinç və ruzu bərəkət gətirməklə yanaşı, həm də yollarda bir sıra narahatçılıqlara da yol açır. Belə ki, mütəxəssislər məhz Daşkəsənin yollarına istifadə edərkən sürücülərə mütləq qaydada öz nəqliyyat vasitələrinə qış şinlərindən istifadə etməklə nəqliyyat vasitələrini saz vəziyyətdə məhz bu yollardan gəlib getmələrini tövsiyə edir. Bu məsləhət şimal bölgəsinin sürücülərinə də aiddir. Xaçmaz Quba və Qusarın düzənli ərazilərinə 3-4 cm, ucqar yaşayış məntəqələrinə isə 13 cm-dək qar yağıb. Yollar buz bağlayıb. Qubaq Nalı yolunda hal-hazırda yollar buz bağlayıb, hərəkət çətinləşib. Gərək təkər yaxşı olsun ki, hərəkət eləyə biləsən. Nabələt sürücüləri tövsiyəmiz odur ki, ehtiyatı əldən buraxmasınlar. Yüksəkliyə doğru qalxdıqca daha çox yollarda buzlaşma var. Ona görə də ehtiyatlı olmaq lazımdır. Əsasən də axşama doğru bütün yollar tamamilə buz bağlayır. Yol İstismarı İdarəsinin işçiləri və texnikaları yolların qardan və buzdan təmizlənməsi ilə məşğuldular. Avtomobillərin təhlükəsiz hərəkəti üçün mümkün tədbirlər görülür. Əraziyə yağan qar əsasən 30-cu kilometrdən 38-ci kilometrə olan ərazi ki, həmin ərazidə qarın hündürlüyü 12 cm kimi olmuşdu. Buna baxmayaraq, ərazidə olan növbəçi texnika vasitəsi ilə həmin hərəkət zolağını qardan təmizləmişik. Bugün həm şimal, həm qərb bölgələrində qar kəsilib, amma hava dumanlı və çiskinli olduğundan sürücülər yenə ehtiyatlı olmalıdırlar. Xaliq Qurbanlı, Elnur Teymurov, Rövşən İlyasov, ATV Xəbər.